yaşamaq unutmaq üçün. Ölmək, ölmək sevmək üçün əlverişsizdir. Əzab çəkmək var. Yaşaya-yaşaya unutmaq. Ölü-ölə sevmək üçün. Bir də ağrıyan gülüşlər, kəsilən saçlar, yolsuz yolçular, cavabsız suallara heçlər var. Kişi olsam heç bir qadına əzab vermərəm deyən qadın nə qədər əzab çəkir? Bilirəm. Hərdən yaşadığımı unuduram. Vərdişəm deyə gülürəm. Son gülüşümü ilk öpüşümdə qopardılar. Və kaş nağılların sonunda üç öpüş tapardılar.